xeyli kiçik görünür. Daha doğrusu, böyük su kanalını xatırladır. Amma ta qədim zamanlarda Kür çayının 12 qolundan ən böyüyü olub. Adına Akuşa və ya Ağquşa deyilib. Tarixi mənbələrə görə çayın adı haqqında müxtəlif versiyalar mövcuddur. İlkin versiyaya görə Dağıstanın Akuşa mahalından köçən insanların Kür çayı sahilində eyni adlı yaşayış məntəqələri olub. Akuşa da elə buradan götürülüb. Başqa bir versiya Fars mənşəli versiyadır ki, Ağuş sözü ilə əlaqədardır. Ağuş da yəni qucaqlamaq deməkdir. Əhatəyə almaq, qucaqlamaq deməkdir. Çayın qolları ilə Ağuşuna aldığına görə ərazini məhz Ağuşa sözü ilə mən də razılaşıram. O zaman mənbəyini Kür çayından götürən Akuşa çayı öz axarı ilə Salyan və Neftçalanın yaşayış məntəqələrindən keçərək Xəzər dənizinə tökülürmüş. Balıq bol olduğundan Akuşa çayında vətəgələr yaradılıb, bərələrdən, gəmilərdən istifadə olunub. Lakin 19-cu əsrin sonlarından başlayaraq çayda lillənmə sürətlə artır. 1892-ci ildə onun yatağı 8 kilometr uzunluğunda dərinləşdirilir. İki il sonra dərinləşdirmə işləri davam etdirilərək Salyanın Şorsulu kəndinə kimi çatdırılır. Bu da Kuşa çayını xilas edə bilmir. Kür çayının səviyyəsi aşağı düşüb, lillənmə prosesi mütəmadi olaraq getdiyinə görə çay nəqliyyat vasitəsi kimi Balakürdən istifadə eləmək mümkün olmuyor. Və eyni zamanda balıqçılıq da burada getdikcə zəifləyib, təxminən 20-ci əsrin 30-cu illərin əvvəllərinə qədər balıqçılıq vətəgələri burada fəaliyyət göstərib və ondan sonra burada balıqçılıq da vətəgələr də ləğv olub. Tarixi mənbələrə görə ötən əsrin 30-cu illərində Kürlə əlaqə kəsildiyindən çay tamamilə quruyur və adi bir kanala çevrilir. Bundan sonra kənd təsərrüfatı bitkilərini suvarmaqdan ötürü Kür çayı sahili boyunca su nasosları quraşdırılır. Elə o vaxtdan da indiyə kimi həmin su nasoslarının vasitəsilə Akuşa çayına su vurulur. Hazırda adı rəsmi olaraq Akuşa çayı adlansa da, el arasında daha çox Balakür kimi tanınır. 60 kilometrdən çox uzunluğu olan Balakür, Salyan və Neftçalanın 20-yə yaxın yaşayış məntəqəsindən keçməklə 40 min hektardan çox əkin sahəsinin suvarılmasına xidmət edir.